Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanacı Rəşad Əmirovun cinayet işi məhkəməyə göndərilib. Bir qaz reportasına da xəbər verir ki, iş Bakı Ağır Cinayetler Məhkəməsinə daxil olub. Yaxın günlərdə cinayet işi icraata götürüləcək və məhkəmənin hazırlıq iclasının vaxtı məlum olacaq. Xatırladaq ki, qətl hadisəsi ötən il noyabrın 9-u saat 05 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev çoxsaylı bıçaq xəsarəti ilə qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci maddəsi ilə cinayet işi başlanılıb. Hadisə ilə bağlı İskəndər Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirov istintaqa cəlb edilib. Qaradağ rayon məhkəməsinin qərarı ilə onun barəsində 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi bildirilir.